Bakıda və Abşeron yarımadasında iyunun 5-i və 6-sında hava şəraiti dəyişgən, buludlu, gün ərzində əsasən yağmursuz keçəcək. Lakin 6-sı gecə və səhr saatlarında yarımadanın bəzi yerlərində yağış yağacağı ehtimalı var. Bunu Milli Hidrometeorologiya Xidmətinin Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova dedi. Mülayim şimal küləciyi keçəcək. Havanın temperaturu günorta saatlarında 26-31 dərəcə istidə olacaq. Bölgələrdə də iyunun 19-ncı Yağıntılı hava şəraiti davam edəcək. Bəzi yerlərdə yağıntıların lezən xarakterli olacağı, əsasən Qazaqgəncə, Balakən şəhəri, mərkəzi aran dağlıq Şirvan bölgəsinin bəzi yerlərində yağıntıların intensiv və güclü olacağı ehtimalı var. Gözlənən yağıntılarla əlaqədar çaylarda suulluğun artacağı, bəzi dağ çaylarından isə qısa müddətli sel keçəcəyi gözlənilir.